Mən Allaham, hədsiz səbirli və bol məhəbbətli, günahı və qanunsuzluğu bağışlayanam. Atalarının günahının cəzasını evladlarına vermərəm. Mərhəmətimin və məhəbbətimin sərhəddi yoxdur. Sən mənim haqqımda eşitmisən, amma hələ də mənimlə tanış deyilsən. Mən səni tanımaq istəyirəm. Mən səni tanıyıram. Ata-anandan, hətta özündən də yaxşı tanıyıram səni. Mən səni tanıdığım, bütün xasiyyətlərini bildiyim, nəyi sevdiyini, nəyi sevmədiyini, harada zəifsən, harada güclüsən, fikirlərin nədir bildiyim kimi istəyirəm ki, sən də məni belə dərin biləsən, tanıyasan. Mən səninlə söhbəti sevirəm, çünki mən sənin özünü sevirəm. Bəs sən məni tanımaq istəyirsənmi?